Fəxri, qadan alım. Və bibin oğlu sana zəng eləyib belə bir söz deyibsə, niyə xəbər eləmirsən? Adam başqa yerdən eşidəndə iki qat təşvişə düşür. Narahat eləmək istəmədim də. Göyə zəng eləyib desəm, nə dəyişəcəkdi ki? Dedim, axşama qədər gözləyim. Bəlkə bir xəbər çıxdı. Ne deyirsən? Ne edək? Bakıya gidək. Gidək limandan soruşaq. Limanda nə soruşaq sizə? Biz ancaq ehtimal eləyirik. Ay nə bilim gəmiyə minib, ay nə bilim nə olub. Gidək soruşaq dəqiqləşdirək də. Nə deyim? Məsləhətsə gedək. Axşamınız xeyir. Salam Çınar mənim. Axşam xeyir. Ata, Yasəmin xanım bəşlən rahatdır. Deyir ki, dəkim ana. Soruşaq. Nə olur ki? Nə vaxt getmək istəyirsin? Elə indi. İndi getmək istəyirsinizsə, gəlin mən aparım. Niyə ata, mən özüm gedərəm də. Yox, sən narahat olma. Fikrim yanınızda qalacaq deyil. Uzun yoldur, gecə vaxtı, nə arayacaqsınız? Ata, gedə... A, bala. Ola bilər ki, orada əlavə iş çıxdı. Başa düşdüm. Getik.